Salam əziz müştərilər. Sabzı rayonu Zavod qəsəbəsində 2 sotun içində 200-lü qoşa daşla tikilmiş qubçalı 3 otaqlı həyət evi satışa çıxıb. Hal-hazırda həmin həyət evini təqdim edirəm sizə. Həyəti tametlə döşənilib, maşın asanlıqla daxil olur. Evin fundamentinə kəmərinə söz ola bilməz. 2 mərtəbəlinin fundamenti dökülüb. Əgər lazım olsa, 2-ci mərtəbəni qaldırmaq olar. Qiymət 56.500 manatdır. Real alıcı üçün endirim alınacaq. Həyətdə əlavə sanuzel qovşağı da tikilib. Daxil oluruq evə. Evə daxil olarkən böyük mətbəx nəzərdə tutulub. Hal-hazırda göstərirəm həmin yeri. Abayları vurulub, kombisli sistemi xətti çəkilib. Daxil olur qonaq otağına. Təkrar edirəm, 2 sotun içindədir, 3 otaq kürsülü qoşu daşla tikilib. Sənəd qubçalı. Qiyməti 56.500 manatdır. Real alıcı üçün endirim alınacaq. Sanuzel qovşağının aksesuarları quraşdırılıb. Evin ümumi sahəsi 100 kvadratdır. Daxil oluruq yataq otağına. Kimə qismət olacaqsa Allah xeyrini versin.